Ötən gün Quba rayonunun Digah kəndi yaxınlığında Süni göldə batan 2012-ci il təvəllüdlü Ələsgərov Yusif Elşad oğlunun meyti Fəvqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıcıları tərəfindən sudan tapılıb çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Bura Quba rayonunun Digah kəndində yaradılmış süni suvarma göldü. Burada dünən kənd sakini 12 yaşlı Elşad Ələsgərov bataraq ölmüşdür. Kənd sakinlərinin sözlərinə görə, artıq bu süni göldə bir neçə nəfər batıb. Fərhad Həmzəyev adına Digah kənd tam orta məktəbin direktoru Mansur Hacıyevin şifahi məlumatına görə, mərhum Yusif Ələkbərov 2023-2024-cü tədris ilində məktəbə gəlməyib. Bu barədə şagirdin atası nənəsi ilə söhbətlər aparılmasına baxmayaraq, şagirdi təhsilə cəlb etmək mümkün olmayıb. O həmçinin bildirib ki, mərhum Yusif Ələkbərovun valideynləri ayrılıb. O 85 yaşlı nənəsinin himayəsində yaşayırdı. Faktla bağlı araşdırma aparılır.